Xırdabal oğlan müəllimin səsini yad edək. Ruhu şad olsun. Sən Allah yuxuma gəlmə gecələr. Sən Allah yuxuma gəlmə gecələr. Qorxuram sevincdən öləm yuxuda, öləm yuxuda. Elə istəyirəm mən özüm gizlin, hər gecə yuxuna gələm yuxuda, gələm yuxuda. Gələm tufan kimi, gələm yel kimi, öpəm gözlərindən, yanaqlarından. Uyuyam qəlbində qızıl gül kimi, nə səhər açıla, nə sökülə dam. Nə səhər açıla, nə sökülə dam. Ay uçan qışlar, bir görsəz yarın, ona deyin.